Əm Həşim testində, ə, deməli səhifə 164-də so to also ayzar nazər olan cümlələrin düzgün işlənmək yerlərinə baxaq ki, harda so to also ayzar nazə düzgün işlənilib və harda səhv işlənib, onları aydınlaşdıraq. Məsələn, bir də birinci sualda burada deyir ki, birinci cümlədə he is nə is the person verib, amma ardınca ar ar i am ayzar verib. Bax, ayzar inkar cümlədə işlənir. Ona görə a variantı səhvdir. So is olsaydı, məsəl so is he olsaydı düz götürərdik. Ona görə A variantı səhvdir. Çünki az yer inkarlıq yardırı da. Ya, i̇nkar cümlələrdə isdan olmazsınız. Ona görə onu çıxartdıq. Bizə də düzgün variant lazımdır. Məsələn B variantında B-yə baxırıq. B variantında my aim is burada no is mine olardı da burada. Bir də ki no olmazdı. Niyə? Çünki my aim təsdiiqdədir. Təsdiiqdədirsə so is məsələn olsaydı düz olardı. So is nən başlasa edə. Burada nor is neither isn't ansın ki, cümlə çünki cümlə burada təsdiiqdədir. Biz burada inkar verə bilmərik. So is mine məsələn verə bilərdik. Ona görə A variantı səhvdir. C variantında isə D variantı doğrudur. Çünki burada həm keçmiş zamandadır, to be öz yerində düzgün işlənib, qısa cavabda da, həm də to təsdiq cümləsinin sonunda işlənir. Cümlə özü də təsdiq cümləsidir. Ona görə də D variantı doğrudur. D variantında nəyə yanlışdır? Hətta sonra deməyəli artiklı işlənmir. Ona görə D variantını çıxartdıq. Həm də also əsas feldən əvvəl, köməkçi oldan sözdən sonra işlənir də. Bir də hətta sonra deməyini artiklı işlənmir. Ona görə, görə səhvdir. E variantında isə shikan hardly inkarlıq bildirir. Ona görə Orda so can he yox, never candan verə bilərdik o cümləni. So candan başlamamalı ydıq çünki cümlə inkardadsa so təsdiq cümlədə işlənir. Ona görə y də çıxır. Düzgün variantımız C variantıdır. Tunan bitən cümlə. Qısa cavabda tunan verilib çünki cümlə təsdiqdə olduğuna görə biz orada tununu verdik. İkinci cümləyə baxırıq. İkinci cümlədə so is he olmalı idi orada çünki burada B variantında John is amma burada e, has verib. A variantında isə e, cut keçmiş zamandadır. Çünki orada əgər e, üçüncü şəxsin e, təkində idsə, orada cuts olardı. Cuts a, axı katamorfildir, bütün zamanlarda eyni qalırdı. Ona görə də orada əgər e, üçüncü şəxs isə, biz orada cuts verməli idik. Cuts verilməyibsə, deməli bu keçmiş zamanda götürülüb və keçmiş zamanda da olduğu kimi qalır. Ona görə də burada so did ay olardı. Ona görə A-nı çıxartdıq. B-ni də çıxartdıq. İz e, orada has yox, iz olmalı idi çünki c-dən sonra iz işlənib. C variantına baxırıq. C variantında inkardadsa cümlə axırda did either ya didn't either olmalı idi. Çünki either inkar cümlələrində işlənir və cümlə də inkardad olduğuna görə biz orada təsdiq either or, inkar either götürməli idik. Çünki either inkarlıq yaradır və cümlədə inkardadır. Ona görə i either orada düzgün işlənməyib. Didn't either olmalı idi. D variantında will be ziyar later ə, burada D, D variantında, ə, deməli burada doğrudur. Gələcək zamanda və gələcək zamanda təsdiq, təsdiqdə də, təsdiqdə də cavab verilib, sonran təsdiqdə olur cümlələr. Ona görə so var, so yazıldığına görə biz D variantının sonran olduğuna görə qısa cavab, ona görə biz D-ni düz götürürük. E variantında isə ə, would like ə, burada E variantında yet uh, like a cup of tea uh, would daha doğrusu would like a cup of tea burada so do aına verib səhvdir burada would olmalıydı çünki would ilə veribsə would like a cup of tea mən bir bir fincan çay istərdim orda uh, would ilə verildiyinə görə so oldu ilə yox so would ilə olmalıydı ona görə yet səhvdir düzgün variantımız çeydi gələcək zamanda və gələcəyin təsdiq ə, təsdiq formasla ona görə də so ilə verilir və so ilə biz bilir ki təsdiq cümlələri başlayır ona görə ikinədə düzgün ikidə d variantı düzgün götürdük Keçi 3-cü suala, 3-cü sualda incorrect, yəni səhvidir, səhv deyir, səhv seçməliyik. Birdə apostrof s 1000 yazıb bu has been də has been də və burda have to verib a variantı doğrudur. Bu apostrof s deməli has been imiş. Has been have-lə də verib və təsdiq cümlədə təsdiqdə də to ilə bitir ona görə doğrudur. B variantında can speak Japanese. Burada can't izər verib bu da doğrudur. C, C variantında C-də isə I don't want to speak və don't inkardadır, nayzerdə inkardadır və don't olduğuna görə biz orada does verdik. D variantında isə isn't French uh, and neither is he. Burada isə uh, mürəkkəb cümlədə biz bilirük ki and iki inkarı bağlayır. Amma sadə cümlə olsaydı biz orada or belərdik. Ona görə D də düzdür. E variantında isə birinci cümlə, cümlənin əvvəlində they will win a prize ə ona görə burda so do yox so shall i verə bilərdik. Ona görə bu səhvdir. Deməli bizim 3-də səhv variantımız E variantı yamaş. Orda shall olduğuna görə shall ilə də cavab verməli idik. 4-cü sualda correct düzgün variantı deyir seçin. A variantı bizim düzgün variantımızdır. Bond gələcək zamandadır və batla verdiyimizə görə təsdiiqdə götürürük olub. Zay bat they, they well. Çünki bat ziddiyyətlik yaradandır də düzdür. Birinci tərəf inkarda olduğuna görə bat verəndə digər tərəfi təsdiiqdə götürürük. Ona görə A variantı doğrudur. B variantında couldn't verib və couldn't inkarda olduğuna görə so could we yoxsa could we götürə bilərdik. C variantında isə I hadn't seen her before me to burada axı inkarda olsa biz bunu niyə təsdiiqdə verək? Ona görə burada bu da səhvdir. D variantı. Səhvdir. D variantında isə haven't olduğuna görə neither do you, neither have I olmalı idi. Ona görə bu da çıxır. E variantında Steve likes pizza. Burada likes-a, demə actress axı burada aktrisa sözü cümlədə də də ona görə orada does-ya du do olmalı idi. Ona görə y-ni də çıxartdıq. Düzgün variantımız demə 4-də oldu A variantı. Vonta görə götürdük that they və ilə. 2-ci sualda incorrect səfidir. Didn't-dan verib, 5-də didn't-dan verib incorrect səfidir. Demə A variantı doğrudur. Didn't inkardadır və cavabımız qısacağımızda nor did Samuel bu da doğrudur. Bunu da inkarı norla verilib, inkardır. Bir də ki, köməkçi vel, didn't did olduğuna görə didn'nə də verdik. B variantında I don't like a uh, param mən aparan xoşlamıram. Da she doesn't Izer o da həmçinin don't-dan verib gələcək. İndiki daha doğrusu indiki sadə zamandır və indiki sadə ə, zamanda da ə, deməli, Deməli bu düzgün işlənib, çünki inkar aizər inkar aizərlən verib, çünki don'tunla verdiyinə görə bizə inkar aizər verə bilər. Yəni norla olmalıdı. Yəni naiz ilə başlamalıdı inkar cümlələr ya da inkar aizər olmalıdı. Və B variantı doğrudur. C variantına baxırıq. James wasn't at home. They were not. Burda C variantı da bizim Deməli 5-ci sualda C variantı da doğrudur. wasn't-dir və not wasn't aizə inkar aizədir, doğrudur. D variantı isə səhv cavabımızdır. Çünki burada D variantında deyir ki, "A main needs not food, so does he." Burada needs, e, needdən sonra apostrof s not yazıb. Bu səf variantdır. Səf variantımız elə bu variantdır. Nid-dən sonra apostrof s niyə qoyub burada? Yəni burada səf işlənib. Ona görə D variantdan elə çıxardıq. Bizim səf variantımız D idi. Və əgər modal fel idisə bu nid didn't olmalı idi bu. Əsas fel olanda üçüncü şəxsə s qəbul edir. Özündən sonra isə ə, deməli inkarda olanda doesn't olmalı idi. Ümumiyyətlə bu cümlə səhvdir. Və E variantında isə, E variantı doğrudur. Smile keçmiş zamanda da, təsdiqdə də ona görə olsun vermişik və also da əsas feldən əvvəl, köməkçi feldən sonra işlənir. Burada da smile əsas fel olduğuna görə also mübtəda ilə felin əsas felin arasında işlənir. Doğru işlənib. Səhv variantımız D variantı oldu. 6-cı suala baxırıq. 6-cı sualda not only but also ümumiyyətlə təsdiqdə işlənir. Onu harda görsürük? Üm təsdiqdə də götürəyik. Çünki not only but also təsdiq cümlədə işlənir. Deməli təsdiq cümlədə işlənirsə, baxıb görək cavab nə verə bilərik? So are we doğru cavabdır. B inkardır, çıxır. C inkardır, çıxır ə c inkarda çıxır, b inkarda çıxır. Sonra d variantı also yo vər also olmalı idi. Əgər o cavab olsaydı, e variantında da not only. About, axı not only bat olsa inkarda işləmir, ayzərlə verək. Ona görə e də çıxır. Deməli düzgün variantımız təsdiqi də cümlə olduğuna görə 6-da a variantında. 7-ci suala baxırıq. 7-ci sualda düzgün variantı seçməliyik. Burda ters completed his master degree. Burda birinci cümlə, deməli hansı zamandadır? Baxırıq. Deməli burda cümlədə has completed. İndiki bitmiş, i̇ndiki bitmiş zamanda da, indiki bitmiş zamanda təsdiiqdə də. Ona görə biz burda düzgün cavab kimi götürəcük. Deməli E variantı arxaya düşüb. Azər 54 cümələdə çıxdı. Ona görə yenincini çıxardırıq. D variantında also has you has also olmalı idi. C variantında e, C variantı doğrudur. So has James e, B çıxdı. Keçmiş zaman aiddir. A da çıxdı. Tubiyə burada verilmiyibdi. Tubini e, ona görə ona götürmürük. Düzgün variantımız burada oldu. Deməli e, C variantı. Sonra 9-cu suala baxırıq. 9-cu sualda Deməli düzgün variantı tapmalıyıq 9-a. 9-a A variantına baxaq. A variantdan baxaq birinci. Deməli burada cümlə has been-dir. Has been isə biz has-nə də cavab axtarmalıyıq 9-a. So may çıxır. Həm də təsdiiqdə də təsdiiq cavab axtarıq. So may çıxır. So has mayn doğrudur. So has mayin kimi də verə bilərik. Yəni müstəqil formada ver ola bilər burada. Demə bir variantı doğrudur. C variantı çıxdı. Izzi bizə lazım deyil. İnkardır. D çıxır. Mayin is to bu da çıxır. Demə düzgün variantımız oldu B variantı. Çünki bizə burada nə lazım idi? Bizə lazım idi ki, həz olan cümlə olsun, bir də təsdiqdə olsun. So təsdiqdə işlənir cümlə. So təsdiqdə işlənir. Ona görə biz so ilə olan cümləni götürdük, həm də cümlə indi ki bitmişdə olduğuna görə biz B variantının götürdük. D variantı çünki has orada inkarda işləndiyinə görə biz deyini götürmədik. 10-cu suala baxırıq. 10-cu sualda Let field, let amorphous field bütün zamanlarda eyni olur. Ona görə onu rahat başa düşmək olar ki, burada lets olsaydı, indiki zamanda olardı. Let desə, deməli bu keçmiş zamandadır. Keçmiş zamandasa biz görürük ki, keçmiş zaman təsdiqi e, did-lə, inkar da didn't-lə düzəlir. Ona görə burada götürə bilərik. Biri çıxardırıq do'du. B variantı e, doğrudur, çünki batdan sonra e, inkar gəlib və bir birinci təsdiqdir. Batdan sonra biz inkar verdik. Ona görə 2 doğrudur. Sonra 3 səhvdir, çünki orada təsdiqə lakin təsdiq digdan yenə cavab verə bilmərik. 4 doğrudur. So did she cümlə təsdiqi dədir. Ona görə təsdiqi də götürdük. 5 so does das bizə lazımdır. 6 da 6 ze also let. Bu da doğrudur. Çünki let burada keçmiş zamanda işlənib və also da əsas feldən əvvəl işlənib. 6 da doğrudur, təsdiqdir həm də cümlə, çünki olsa təsdiqdəşləri to da olsodu, so da. Bula təsdiq cümlələri aiddir. Deməli 2 4 6 7 də səhvdir, çünki orada du var, bizə du lazımdır. 8 e, də səhvdir, çünki orada e, inkardır, bizə də inkar lazımdır. Əslində inkarın Azər düz cümləyə inkar da işləməyib, amma Azər inkar cümlədən sonra işlənir. Deməli düzgün cavabımız oldu 2 4 6 10-da. 11-ci suala baxırıq, axırıncı suala 11-dən. Incorrect, yəni səhvdir, axtarın. A variant sonda der ki I would like a cup of coffee and a glass of water as well as well. Təstik e, sonda e, demə as well təstik cümlənin sonunda işlənir. A variantı doğrudur. Bizə səfi deyir. B variantında hardly inkar cümlənin sonunda işlənir. B də doğrudur. C variantında can't айzer verib burada amma birinci səhifədə itizlə başlayır. E, yox, burada can var. It is a problem I can't solve. Ha, hə, deməli bu doğrudur. Çünki can't solve-a görə biz götürmüşük ikinciyə can айzer həm də burada e, inkar deməli i can't solve and i burada mürəkkəb cümlədə həm də və cümlə sonunda can't izlə işlənib. Burada doğru işlənib. E variantı. Bəs D variantında nə səhvdir? Burada hit mən üçüncü şəxs olduğuna görə hit e, indi əgər indiki zamanda olsaydı hits olardı. Deməli hit desə bu keçmiş zaman aiddir. Keçmiş zamanda did ilə düzəlir. Cümlə də təsdiqdədir. Ona görə so did carl's götürürük və E variantında isə I am starting to feel hungry. E variantı da doğrudur. Mito. Çünki təsdiqlidə, təsdiq cümlənin sonunda da to işlənir. Ona görə E də doğrudur. Demə saf cavabımız 11-də oldu D variantı.